Ali Bey, bugünkü məhkəmə ilə bağlı fikirlərinizi bildirin. Deməli, bu gün məhkəmədə müdafiə tərəfi vəkillər çıxış edir. Əslində prosesimiz, yəni insanlar üçün hər şey çoxdan aydındır. Amma bu gün vəkillərin çıxışında bir daha göstərildi ki, bu şərti olaraq nardara nişanlar qurulmuş, başlamayana qurama bir iş olur. Ümumiyyətlə, orada cinayət hadisəsi başlayır. Üçün özləri düzüb qoşurlar. Hətta məlumatınız olsun ki, həmin hadisələrdən dərhal sonra Azərbaycan ictimaiyyəti xeyli narahat edir. Orada iki nəfər polisin öldüyü, rəsmən məhkəmədə hətta ittiham tərəfi də qəbul edir ki, bugün mühakimə olunan adamların o ölüm işlərinə heç bir əlaqəsi yoxdur. Bunu xüsusi vurğulamaq istəyirəm. Deməli, bugünkü çıxışlarında vəkillər bir mənalı şəkildə ifadə edədilər ki, proses tamamilə qurama olur və ona görə də məhkəməyə təzyiq olunub ki, işi tez başa çatdırsınlar. Fikir verin, hal şahidlərini məhkəməyə gətirmədilər. İfşa olunacaqlar. Sübutları axıra qədər araşdırmadılar. İfşa olunacaqlar. İfham olunan şəxslərin təqdim elədiyi, ekspertə təqdim elədiyi sənədləri araşdırmadılar. Dedilər ki, tez bu işi qurtarmaq lazım. Çünki proses davam elədikcə, hakimiyyətin özü ifşa olunur. Və bugün vəkillər çox haqlı olaraq dedilər ki, əslində burada yerlər səhv düşüb. Bu adamlar indi bu dəmir barmaqlıqların arxasında oturmalı deyildi. Onlara qarşı bu cinayəti düzüb qoşanlar, onlara işkəncəni verən insanlar indi bu dəmir barmaqlıqların arxasında oturmalıydı. Bütövlükdə mən məhkəməni faydasız hesab eləmirəm. Təbii ki, ədalət gözləmirik məhkəmədə. Siyasi sifarişi yerinə yetirəcək. Amma məhkəməni faydasız hesab eləmək lazım deyil. Niyə görə? Məhkəmə prosesində məhz bu işin qondarma olduğu tam sübut olundu. Və bu günləri bu qədər insanın da bu prosesdə iştirakı, Azərbaycan cəmiyyətində bu prosesi diqqətdə saxlaması onu göstərdi ki, hökumətin Talib Bağırzadə başda olmaqla Müsəlman Birliyi hərəkatına qarşı, Xalq Cəbhəsinin sədr müavini Fuad Qəhrəmanlıya qarşı, düzüb qoşduğu bu cinayət işi alınmıyor. İnsanlar bu adamları cinayətkar hesab eləmir, qurban hesab eləmir. Əslində bu gün orada mühakimə olunan adamların özü cinayətin qurbanlarıdırlar. Nəyə ki, cinayətkar deyirlər. Ona görə də mən bütün Azərbaycan cəmiyyətinə demək istəyirəm ki, bu prosesi izləməkdə davam edin. Kiminsə fərqli görüşləri ola bilər. Amma biz azərbaycanlılar hər birimizin ədalət haqqına sahib çıxmalıyıq. Bu günlər bu insanların başına gətirilənlər sabah başqalarının başına gələdilər. Ona görə də nə qədər çətin olsa da, bəzən canımız, azadlığımız bahasına olsa da insanlığa, ədalətə sahib çıxmaq lazımdır. Bu gün mühakimə olunan, qanunsuz mühakimə olunan insanları axıra qədər müdafiə eləmək lazımdır. Proses saat 2-də davam edəcək. Sağ olun. Allah razı olsun. Sağ olun. Yola. Allah sizə razı olsun. İndi qardaşlar, gedin namaza. Namaz görməyənlər hamı getsin namaza. Namazı görsün. Gel.